isə söz verilir layihəsinin tərəfçisi Səkinə Mürsəlova. Salam, hər vaxtınızdır. Mən Səkinə Mürsəlova, Göyçay şəhər Mehman Muradov adına Dövrünlər Hamurda İli Təhsil Məktəbinin texnologiya müəllimiyəm. 6, 7, 8, 8-ci qrant layihə qalibi və 2024-2025-ci tədris ili məktəbə qədər icma əsaslı siniflərin təşkili layihəsi qalibiyəm. Bu günlərim çox qürurvericidir ki, mən 9-cu qrant layihədə qalib olmasam da, 2 layihədə alt nömrəli məktəbdə təşkil olunan qalib olmuş layihədə ekspert. Bu layihədə isə Qızıl Əllərlə Vətəni Gəzək layihəsində təlimçi kimi fəaliyyət göstərirəm. Bu layihə keçən il ümumi təhsil məktəblərinin yaşlı dünya sərgisinin 8-ci qrant layihənin davamlı olaraq 9-cu qrant layihədir. Qızıl Əllərlə Vətəni Gəzək layihəsi deməli Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 9-cu qrant layihə olan Qızıl Əllərlə Vətəni Gəzək deməli Göyçay şəhər inteqrasiya təlim Səməd Vurğun adına inteqrasiya təlimli internat gimnaziyada və Mingəçevir şəhər inteqrasiya təlimli internat gimnaziyada təlimlər keçdim. Layihə çox maraqlı oldu. Mən uşaqları çox sevirəm. Əl-axıdakı söhbətdə uşaqlar varsa, onlarla öz bilgilərimi, öz ürəyimi, sevgimi verərək onu məktəb rəhbərliyi də gördü. Yəni, məktəbdə müəllimlər, tədris edən müəllimlər. Çox sağ olun, hər biriniz təşəkkür edirəm. Uşaqların azca vaxtının səmərəli keçirilmək və kiçik motorik bacarıqlarının inkişafı, yaradıcı tətbiq etmə, sonra vətənə sevgi, milli mənəvi dəyərlərimizi hazırlanmış əl işləri. Məktəbin demək olar ki, layihədə 20 şagird burada inteqrasiya təlimli Səməd Vurğun adlı inteqrasiya təlimli internat gimnaziyanın 20 şagirdi. Mingəçevir şəhərdə isə 20 nəfər iştirak edirdi. Amma sayt çox oldu. Mənə də çox zövq verirdi. Şagirdlərlə, uşaqlarla işləyirdim. Yəni, hələ bu sevgi ilə gördüyümüz əl işləri, yaratdığımız, hazırladığımız əl işləri demək, şəhid çərçivələridir bu hazırlanmış. Sonra bu bizim Qızıl Əllərlə bağımızdır. Bu bax, bizim burada gördüyümüz otağımız bizim layihə otağımızdır. Və burada da bizim hazırladığımız əl işləri, şamdan, sabundan hazırlanan əl işləri və digər sabunlardan almaz mozaika hazırlanmış əl işləri. Bunlar çox zövqlə biz hazırlamışıq uşaqları. Gəlin uşaqlar, birinci özünüzü alqışlayın. Özümüzə motivasiya, həvəs vermək üçün, özümüzü gündəlik o layihə üçün həvəsləndirmək üçün eynirik. Özümüzü alqışlayıb və layihəyə bağlanırıq. Sevgi ilə də hazırlayırıq. Layihə maraqlı keçdi. Mən çox fəxr edirəm, qürur verirəm ki, mən layihədə iştirak etdim, təlimçi oldum. Düzdür, adım çox vaxt çəkilməsə də mənim əziyyətim var. Onu hamı bilir, hamı görür, görməyənlər də özü bilər. Yəni, Göyçayımız üçün mənim zəhmətim, əziyyətim, bəhrəm, təhsil texnologiya müəllimi olaraq əziyyətim çoxdur. Bacardığımdan 20 illik tədris pedaqoji stajım devrində, yəni çox uşaqlarla işləmişəm. Bu layihədə çox mənə maraq verdi. Təşəkkür edirəm buradakı müəllimlərə də, sağ olun. Yəni, şagirdlər çox həvəslə, zevqlə mənim gəlişimi gözləyib, qapıdan qarşılayıb və gedəndə də qapıdan yola salır. Özdə müəllimə sizi sabahlarım sevə-sevə gözləyirik deyərək biz sizin həmişə yanınızda varıq. Tək bu layihə vaxtı yox, layihə bitməsinə baxmayaraq bugün bağlanışdır.
İnşallah, yəni mən onları hər zaman maraqlanacam, axtaracam, çalışacam, həmişə bacardığım qədər yanlarında olun. Onlar mənim kiçik dostlarımdır. Onlar da bizim gələcəyimiz olan gənclər olacaqlar inşallah. Hər birini alqışlayıram. Uğurlar, layihəni uğurla başladım təlimçi olaraq. Uğurla davam etdirdik uşaqlarla birlikdə və uğurla da bu günlərin təqdimatıdır, bağlanışıdır. Təbrik edirəm. Hər birinizə də təşəkkür edirəm bizim bağlanışda iştirak edirsiniz. Alqışlayın.